Lugansk vilayətinin işğal altında olan Lisiçansk şəhərində işğalçı Rus ordusunun qərargahı və polis idarəsi partladılıb. Nəticədə 100-dən artıq işğalçı məhv edilib. Bu barədə məlumat Lugansk hərbi administrasiyasının rəhbəri Sergey Qayday sosial şəbəkə hesabında yayıb. Hadisənin necə baş verdiyi açıqlanmayıb. Məlumata görə qərargahda Wagner özəl hərbi şirkətinin yaraqlıları olub. Partlayışdan sonra yaranan görüntüləri təqdim edirik.